İnsan daim yol gelir. Yol gelir ki izi kalsın. Ama bu dünyada hiç daha mı izi var? İz koymak, ad kazanmak tek tek adamlara nasip olur. O adamlara nasip olur ki, onlar ayaklarını yere inanma basırlar. Bir yol gedirəm çok uzun bir yol. Ne sonu görünür, ne de evveli. Gel özüm bu yolda mənə işe olun. Ya da bir yağış ol. İçimə, ruhuma, vücuduma dol. Deyirler yağışda batır bu deri. İbrahimov Mübariz Ağa Kerimov. 1988-ci il fevralın 7-sində Bilasvar rayonunun Əliabad kəndində anadolu. 2005-ci ildə Əliabad Orta Məktəbini bitirib. Elə həmin il hərbi xidmətə çağırılıb. Daxili qoşunların ən saylı hərbi hissəsinin xüsusi təyinatlı bölüyündə xidmət edib. 2007-ci ildə hərbi xidmətini çavuş rütbəsində başa vurub. Uzun müddət idmanla məşğul olub. Qısa xüsusi maraq göstərib. Hərbi xidmətdən sonra bir müddət mülki işlərdə işləyib. 2008-ci ilin yayında yenidən öz arzusu ilə hərbi xidmətə qayıtmaq istəsə də valideynləri razılıq verib. 2009-cu ilin avqust ayında valideynlərini razı salıb və gizir kursunda oxumağa başlayıb. Kursu başa vurandan sonra ön cəbhədə qulluq etmək istəyi dərhal reallaşıb. Arzusuna 2010-cu ilin aprel ayında çatıb. Onu Tərtər rayonundakı ən saylı hərbi hissəyə, qoşunların təmas xəttinə göndəriblər. 2010-cu ilin iyunun 18-dən 19-una keçən gecə erməni silahlı birləşmələrinin hücumunu dəf edərkən düşmənə ağır təlafat verərək qəhrəmanlıqla həlak olub. Salam ana. Necəsən? Atam necədir? Qardaşlarımın keyfi yaxşıdır. Niyə onlar evləndirmirsiniz? Axı vaxt keçir. Mənim üçün darıxmayın. Mən öz işimlə məşğulum. Mənim öz planlarım, öz arzularım var. Hərdən, nədənsə mənə elə gəlir ki, bu sizə son məktubumdur. Amma sonra yenə yazıram. Hə, yeri gəlmişkən. Bu yaxınlarda məzuniyyətə gələcəm. Bişirdiyim pulu üçün çox darıxmışam. Hamıya salam duamı çatdır. Oğlum Mübariz. Əslində, o hadisəni yada salmaq mənim üçün elə də asan deyil. Yox, bu ödəmək deyil ki, mən döyüşdən, müharibədən qorxuram, yox. Ona görə öz döyüş yoldaşımı, öz arxamı, gizirimi etirmişim. Deyəsən, qaraltı var. Ay, zibil. Nə basdın mı? Yoldaş gizir. Ermənilər posta hücum ediblər. Ümumiyyətlə, o həmişə çalışan gözünü göstərirdi. Daimi, məsələn, şey üçün ona mən tapşırmırdım, o bir qardaşlarına deyirdim, görürdüm, o öz başlıdır, o işdən yapışır, icra eləməyə çalışır. Gidib çatsa da, çatmasa da, kim burada yapışdır işte. O, atasının, anasının gözündə həmişə yaxşı olmağa çalışır. Həmişə yeməyə düzüb, fəxsəti, yeməyi ilə, su başı ilə, əsgərin hər bir problemi ilə maraqlanır. O bizə çox istəyirdi, ayrımıza qalırdı. Biz onun elə bu işlərini görə biz onun üçün çox istəmişik. Onu böyük hürmət istəmişik. Bir gidil kimi yox, böyük qardaş kimi biz onunla daim açıq münasibətimiz olub. Oturmuş dərdimizi, işlərimizi biz bölmüşdük. Postdan bizə məlumat gəldi ki, düşmən atəşkəsi pozub hücuma keçmək istəyir. Mən Mübariz şəxsiyyəti cəld həyəcan siqnalı qaldırıb. Posta getdik. O hələ müharibə oldu işte. Keç, hamı yerinə, cəld ol!
sen dahi bol. Mən indi onun yoxluğunu hiss eləyəndə çox darım. İstəyirəm, belə kaş yanımda idim, ona çox bir yerdə vaxt keçirir. Onun yoxluğunu çox hiss eləyəm. Hər dəfə mən indi onu paltarlarım. Kaş deyirəm, oğlum sağlı idi. Kirli paltarlarını yenə gətirirdi. Yenə yiyirdi. O ancaq biz üçün çalışırdı. Atası anası üçün çalışırdı. Qardaşları üçün çalışırdı. Öz həyatın bu yöndə qoymuşdum. Mən elə baxırdım, elə hiss edirdi. Yəni nə yolla olsun, atam anamı sevindirin, qardaşlarımı sevindirin. Mənlə təxir eləsin. Paltarım gördükcə daha çox arzulayacağım. Oğlumu çox arzulayacağım. Öldürün onları. Hücuma keçirlər. Bak o sen! Spanikman temel mahi! Kaç sesli! Nedir? Yaralanmış yok. Boş şeydi. Ehtiyat ol. Mən arazım, mən hücuma keçirəm. Onlar çoxdur, hücum vaxtı deyil. Yaxşı olsun da. Demək istəyərəm ki, Gizir Bahimov həddindən artıq vətənə layiq olmalı. Yəni, bir gizir kimi yox, hətta bir yol kimi, böyük qardaş kimi bizə tövsiyələrim verirdi. Mübariz mənim daimə qəlbimdədir. Yəni, o kiçik oldu, həm son bir şeyim olduğu üçün deyirlər ki, söz var ki, son bir şeyim olur, əsas olur, doğrudan belədir. Mənim gözümdə nə qədər də böyük olsaydı, elə kiçik olsaydı. Mən o ləyəb uşaq kimi görürdüm. Məhz ona görə də elə mənə o çox vaxt, o hərbidən, danışanda, özünün hərbidə qəhrəman kimi olacağım barədə belə bir çılğınlığın göstərəndə mən elə bildim, elə cavandı uşaqdır, belə bir baxırdım. Onu mən çox istəyirdim. Yəni, mən ondan doymadım, belə deyim. İndi də mən ondan doymamışam, deyirəm. Onun vətənə qarşı məhəbbəti çox belə həssi, çox böyüdü. Yəni, vətəni tam başqa dəyişik şəkildə sevirdi də. Bizdən fərqlənən olan vətənə məhəbbəti. Mübariz çox sakit. Təbiyyətli insan. Amma bu sakitliyin altında böyük bir çılğınlıq var. İki balası idi. Bak o sen! Bana kadar sen ben bari! Korkaklar, öldürün onu. Yoksa anamızı ağlayacak. Panik lan! Panik lan!
ayrılıq olacaq. Mən onunla çox oturardım, çox durardım. Yəni mən ona deyərdim, işidə deyərdim ki, mən səninlə fəxr edirəm. Sən hər şeyə qadirsən oğlum. Sən mənim başımın tacısan deyərdim. O qədər onu sevindirərdim ki, vətəndən, torpaqdan o qədər danışardım ki ona. Çünki onu sindirmək istərdim, mən bilirdim. Bax, hələ bu kəmər də mübarizin belə kəmərdir. Bu dəqiqə onun gücünü özündə hiss edirəm. Biz çox izah etdik ki, o sırf hücumə keçməsin. Çünki düşmən artıq hücumə keçmişdir. O buna dözə bilmirdi. Səncərdən çıxdı, biz onu saxlayabilirdik, amma... Çox heyif ki, bu belə alındı. Onun sağlığı bizə çox lazım idi. Mən hərdən təkliyə çəkildim və heç kəs görməsin. Sizi görməyən istəmirəm və ağlayıram. Əslində, müharibə özü bir dəhşətdir. Bu dəhşətli içində onun ölümünü görmək daha dəhşətli idi. Mən böyük bir qarışım itirdim. Mübariz Ağakərimoğlu İbrahimova Azərbaycanın milli qəhrəmanı adının verilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamı Azərbaycan Respublikasının müstəqilliyinin və ərazi bütövlüyünün qorunub saxlanılmasında müstəsna xidmətlərinə və göstərdiyi rəşadətə görə Gizir Mübariz Ağakərimoğlu İbrahimova Azərbaycanın milli qəhrəmanı adı verilsin. Ölümündən sonra İlham Əliyev Azərbaycan Respublikasının Prezidenti Bakı şəhəri 22 iyul 2010-cu il.